Livanın Hizbullah hərəkatının baş katibi Həsən Nəsrullah İsraillə atəşkəsə razılaşdıqdan sonra öldürülüb. RTV Musavatkom istinadən xəbər verir ki, bu barədə Livanın Xarici İşlər Naziri Abdullah Həbib bildirib. Bəli, razılaşdı. Biz tam atəşkəs haqqında razılığa gəldik. Spikerimiz Hizbullahla məsləhətləşmələr apardı və biz bunu amerikalılara və fransızlara bildirdik. Bizə dedilər ki, Netanyahu da razıdır. Statın sonu.